İmam Musa Kazım ağanın övladları çox olub. Düşmənlərin təziqləri oldu. İmam və övladları köçdülər, gəldilər şərqə səhrə. İran da yerləşdilər, bizə gəlib çıxdılar. Digər ərazilərdə vardılar. O təziqlər olmasaydı, lap belə imamlara yaxşı baxaydılar. İmam Musa Kazım da Mədinədə dəfn olunaydı. İmam Rıza da Mədinədə dəfn olunaydı. Nə qalardı bizim üçün ki? O təziiklərin faydalarıdır ki, xeyrləridir ki, bu gün əhli beyt məktəbi yaşayır. Onlar köç eləməsəydilər, bu şərqə səri gəlməsəydilər, heç nəimiz yox idi bizim. Bunlar da alacaqdılar Ərəbistanda necə 4 imamımız bizim Əlimizdən alıblar. O təziiklərlə mübarizə aparan İmam Musa-i Kazım O mübarizənin nəticəsi idi ki, bu gün onun balaları, onun balalarının məzarları şiələrin mənəvi mənbəyinə çevrilmişdir. İlham mənbəyinə çevrilmişdir. Biz onlardan ilham alırıq, onlar bizə istiqamət verirlər.